Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün videonu bəyənib, kanala abunə olub, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Məlum olduğu kimi, Ramiz Mehdiyevin dövlət hakimiyyətinin zoraki yolla ələ keçirilməsinə yönələn əməlləri ilə bağlı cinayət işi gedişində müxtəlif şəxslər, o cümlədən Əli Kərimli istintaqa cəlb olunub. Hazırda cinayət işi üzrə müxtəlif şəxslərin dindirildiyi bəllidir. Səyyar TV xəbər verir ki, Global Info AZ-ın əldə etdiyi məlumata görə ssenarisi Rusiyada yazılmış əsas şübhəli sövdələşmələr məhz 2012-2013-cü illərdə başlayıb. Ramiz Mehdiyevin yaxın dostu, Azərbaycana qarşı fəaliyyəti dəfələrlə ifşa olunsa belə, müdafiə etdiyi Abbas Abbasov 2012-ci ildə Rusiyada hamının milyarderlər ittifaqı kimi tanıdığı Rusiya-Azərbaycan təşkilatları ittifaqını yaradır. İbrus şirkətinin sahibi Rüstəm İbrahimbəyov isə Abbas Abbasovla birgə milyarderlər ittifaqının koordinasiya şurasının üzvü olur. Bundan dərhal sonra Rüstəm İbrahimbəyov missiyası üzrə Əli Kərimli, Cəmil Həsənli, Gültəkin Hacıbəylini başına yığıb milyarderlər ittifaqının kapitalı ətrafında Milli Şura yaradır. Əli Kərimli isə tənəzzül etmiş AXCP-ni Rusiyada yaşayan Rüstəm İbrahimbəyovun yaratdığı Milli Şuranın alətinə çevirir. Hamıya məlum olan bu hadisələrin daha dərin dəlilləri isə şok edici telefon danışıqları üzə çıxdıqdan sonra araşdırılan Ramiz Mehdiyevin evindən çıxıb. Məsələnin bir maraqlı tərəfi də odur ki, qeyd olunan kapital sonraki illərdə də AXCP adından Əli Kərimlinin öz evinə axıb, bir qismi ixtişaşlara cəlb olunan şəxslərə təklif olunub və s. Xeyli vaxtdır çoxlarının diqqətini çəkirdi ki, Əli Kərimlinin fasiləsiz mitinqləri məhz Ramiz Mehdiyevin vəzifədən getməsi ilə eyni vaxtda tarixə qovuşub. Daha əvvəl mətbuatda yayılan məlumata əsasən DTF-nin AXCP sədri Əli Kərimlinin evində apardığı axtarış zamanı evdən milyarderlər ittifaqı ilə əlaqəyə dair materiallar, Ramiz Mehdiyev tərəfindən yazılmış məktubun mediada olmayan ilkin redaktə variantı, sair sənədlər tapılıb. DTF-nin faktlarla təsdiqlənməyən qeyri-ciddi söhbətlərə baş qoşmadığı məlumdur. Araşdırmalar zamanı o fakt da tam təsdiqini tapıb ki, Əli Kərimlidən geri qalmaq istəməyən Gültəkin Hacıbəyli də öz haqqını əldə etməyi bacarıb. Məsələn, Bakıda və Goranboyda daşınmaz əmlaklar formasında. Ramiz Mehdiyevin kürəkəni İlham Əlisəftər oğlu Əliyevin sahibi olduğu, sonuncunun qardaşı oğlu Orxan Fikrət oğlu Əliyevin isə qanuni təmsilçisi olduğu Enelti MMC tərəfindən inşa edilmiş Bakı şəhəri Nəsimi rayonu Dilarə Əliyeva küçəsi 251 nömrəli 15 mərtəbəli binada Gültəkin Hacıbəyliyə gizli şəkildə 2 müasir mənzil hədiyyə edilib. Həmin mənzillərdən biri Gültəkin Hacıbəylinin atası Yunis Hacıyevin adındadır. Söhbət həmin ünvanda yerləşən 179.4 kvadrat metr sahəsi olan 183 nömrəli mənzildən gedir. Gültəkin Hacıbəyli sözü gedən mənzili hazırda yüksək məbləğə kirayə verib. Bəs Gültəkin Hacıbəylinin aylıq vəsaitləri haralardan gələcəkmiş ki, həmin binanın 13-cü mərtəbəsində Gültəkin Hacıbəyliyə xüsusi xidmətlərinə görə Boz Kardinal tərəfindən bağışlanan digər mənzil isə Gültəkinin bacısı Aytən Hacıyevanın adına rəsmiləşdirilib. 178.18 kvadrat metr sahəsi olan 4 otaqlı mənzildə isə Gültəkin Hacıbəyli özü tək yaşayır. Oxucularımıza nə qədər təəccüblü olsa da qeyd olunanlar nə Ramiz Mehdiyev və ailəsi, nə də Gültəkin Hacıbəyli və ailəsi tərəfindən təksib olunmur.